Şəkidə güclü külək fəsadlar törədib, rayon ərazisində ötən gün axşamdan başlayan küləkli hava şəraiti səbəbindən şəhərin mərkəzində ağac aşıb. Xoşbəxtlikdən hadisə zamanı xəsarət alan olmayıb. Güclü külək həmçinin 104-cü kvartal adlanan ərazidə yerləşən yaşayış evinin damını yararsız hala salıb. Hazırda da Şəkidə küləkli hava şəraiti davam edir. Xatırladaq ki, Milli Hidrometeorologiya Xidməti hava şəraitinin kəskin dəyişməsi və güclü külək səbəbilə sarı və narıncı xəbərdarlığı elan edib. Akşamdan var idi külək, səhər biraz da güclendi. Gün orta uşaqları məktəbi aparanda gördüm Kağdağın aşağı tərəfi, bu qapın uçurmuşdu təmiz. Kağdağın aşağı tərəfi belə qalxıb göydə durur. Elə məktəbi aparıb qayıdanda gördüm da Kağdağı külək götürtülüyüb. Zəng elədi, yiyəsinin zəng eləməyə telefon nömrəsi olmadı.